sabahınız xeyir olsun dostlar. Bugün peşəkərdə demək olar ki, bütün fəaliyyət sahələrində tələbatın çox olduğu bir peşədən danışacağıq. Söhbət kompüter operatorundan gedir. Kompüter operatoru kimdir? O hansı işləri görməyi bacarmalıdır və bu peşəyə necə yiyələnmək olar? Əgər bu kimi suallar sizə də maraqlıdırsa, gəlin birlikdə öyrənək. Turizm və Sosial Xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinin tələbələri bir illik qrupunda hal-hazırda təhsil alırlar. Hal-hazırda Microsoft Word proqramını keçirlər. Onunla yanaşı sosial şəbəkələr haqqında məlumatı geniş alırlar. Fevral ayında bunlar təcrübəyə gedəcəklər. Orada təcrübəni poçtlarda, daha sonra nəşriyyatlarda keçə bilərlər. Kompüter operatoru peşəsi ümumiyyətlə fərdi kompüterlə bağlı müəyyən vəzifələrin yerinə yetirilməsini əhatə edir. Çox vaxt bu ixtisası bitirən tələbələr işə qəbul olunduqları müəssisələrdəki məlumat bazalarını saxlamağa xidmət edirlər. Bundan əlavə onların vəzifələrinə sənədlərin çap edilməsi və təşkili, müştəri bazası ilə məlumat mübadiləsi və elektron poçt şəklində ünsiyyət də daxildir. 9-cu sinifdən bu peşə məktəbinə, yəni Turizm və Sosial Xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinə sənədlərimi vermişəm və öz istəyimlə bura qəbul olmuşam. Mən gələcəkdə bu sahə üzrə mütəxəssis olmaq istəyirəm. Mən Turizm və Sosial Xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Müəssisəsində kompüter operatorluğu ixtisasında təhsil alıram. Mən bura 9 illikdən gəlib qəbul olmuşam öz istəyimlə birlikdə. Bu peşəni çox sevdiyimdən onun üçün bu peşəni seçdim. Mənim gələcəkdəki xəyalım bu peşədə mütəxəssis olmaqdır. Bu sahədə çalışmaq istəyən hər bir adam kompüteri, onun komponentlərini və işləmə prinsiplərini yaxşı bilməlidir. Elə qəhrəmanımız Nigar da tədris müddətində uğurlu nəticə göstərərək bu işin peşəkarına çevrilib. 11-ci sinifi bitirib Turizm və Sosial Xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinə müraciət etdim. İxtisasım kompüter operatoruydu, o ixtisas üzrə getdim. Həvəsim də var idi kompüterə. Oranı bitirdikdən sonra məni praktikaya yolladılar. Praktikadan da uğurlu nəticə əldə etdiyim üçün məni işlə təmin elədilər. Bütün abituriyentlərə də məsləhətim budur ki, peşə məktəblərinə müraciət etsinlər. Təhsil almaq peşəyə yiyələnmək heç vaxt gec deyil. Əsas odur ki, seçdiyiniz yolda inan və qətiyyətlə irəliyin. Tərlan Mahmudova, Zahir Həşimov, Təli Səhər.